Herkəsə salamlar. Azipleyir kanalına hoş geldiniz. Mən İlkin Məmmədov bugün sizlərə kompüterin donmasının qarşısını almağı öyrədəcəyim. Bunun üçün biz çox qısa bir əməliyyatı yerinə yetirəcəyik. Vaxt itirmədən başlayaq. İlk öncə bu yerdə, gördüyünüz bu yerdə sisanın sağ knopkasını bir dəfə basaq və buradan tapşırıq menecerini başlatdırıq. Burada sadəcə biz proseslər və tətbiqi proqramlarla işləyəcəyik. Buradan proseslərdən Explorer X-ini tapaq. Üstündə bir dəfə vuraq. Prosesi sona çatdırıq. Prosesi sona çatdırıq. Və gördüyünüz kimi kompüterimiz bu vəziyyətə düşdü. Lakin narahat olmağa dəyməz. Buradan daxil olaq tətbiqi proqramlara. Yeni tapşırıq. Həmin Explorer.exe sözünü buraya yazaq və ok edək. Gördüyünüz kimi kompüterim əvvəlki vəziyyətdə düşdü və sizə də eyni əməliyyatı təkrarladıqda kompüteriniz sürətlənmiş olacaqdır. Və bundan başqa siz burada proseslərdə sizə lazım olmayan hər hansı bir proses varsa, hər hansı proqramlarınız fəaliyyət göstərsə yenə də üstünə vurub prosesi sona çatdır eləyə bilərsiniz. İzlədiyiniz üçün sağ olun. Kanalıma abunə olmağı unutmayın.